bayram münasibətilə təbriklərin. Hər kəsi təbrik edirəm. Gözəl bir gün. Azərbaycanlıların əsl milli bayramı. İndi hal-hazırda bizim təqvimimizdə çoxlu süni qurulmuş bayramlar var. Rejimlə bağlı bayramlar var. O bayramlar əlbəttə ki sünidir. Yaşamayacaq. Onların ömrü də bu rejimin ömrü qədər olacaq. Ona görə də hər kəsi bu azərbaycanlıların əsl bayramı münasibətilə ürəkdən təbrik edirəm. Hər kəsə bayram əhval-ruhiyyəsi arzulayıram. Sağ olun. Respublika günü, yəni bayram günü dünyanın hər yerində qeyd edilir. Bütün azərbaycanlılar dünyada harada yaşayırsa qeyd edilir. Dünyada yaşayan azərbaycanlılara sözüm. Bu gün bütün azərbaycanlıların bayramıdır. Çünki bu dövlət bütün azərbaycanlıların dövləti. Bütün o taylı, bu taylı dünyanın hər yerində yaşayan 40 milyonluq azərbaycanlıların bayramıdır. Çünki Azərbaycan dövləti bütün azərbaycanlıların dövləti olmalıdır. Hər kəsə qucaq açmalıdır. Hər kəsə sahib olmalıdır. Bütün dünya azərbaycanlıların, o cümlədən cənublu qardaşlarımızı da bu gözəl gün münasibətilə təbrik edirəm. 1953-cü ildə Məmməd Əmin Rəsulzadə Azərbaycan xalqına müraciətini məhz Amerikanın Səsi Radiosu vasitəsilə edibdir. Sizin müraciətiniz? Mən demək istəyirəm ki, o böyük öndərin böyük uzaq görənliklə, fəhimlə dediyi sözlər özünü doğruldu. O qaldırılmış bayraq bir daha artıq enməyəcək. Azərbaycanın istiqlalı əbədiyyən duracaq. Qoy bizim böyük öndərimizin ruhu şad olsun. Onun yolunu davam elətdirən bugün minlərlə, yüz minlərlə azərbaycanlı deyir ki, biz Azərbaycan Xalq Cumhuriyyətinə sahib çıxacaq. O böyük yolu axıra qədər gedəcəyik. O böyük insanların bizə bəxş elədiyi demokratiyamıza da sahib olacaq. Azərbaycan Xalq Cumhuriyyəti üçüncü dəfə əbədiyyən qurulacaq və yaşayacaq. Çox sağ olun, təşəkkür edirəm. Azərbaycan! Qardaşlarım, 28 may Azərbaycan xalqının çox minillik şərəfli tarixində ən şərəfli günlərdən biri, yəqin ki, birincisidir. 28 mayda 94 il əvvəl Böyük Məhəmməd Əmin Rəsulzadənin liderliyində, onun silahdaşlarının, Azərbaycanın ən dəyərli insanlarının liderliyində yoxdan bir bayraq, yoxdan bir müstəqil, yeni müasir dövlət quruldu və Azərbaycan xalqına bəxş edildi və dünyaya təqdim edildi. Günəş kimi doğdu bu dövlət. Və bu dövlət Azərbaycan xalqına elə bir şərəfli, ləyaqətli nümunə yaşatdı ki, bu nümunə bir xalqın yüzillərlə davam eləməsinə, azadlıq uğrunda, demokrat uğrunda mübarizəyə davam eləməsinə gərəkən təkanı verdi, stimulu verdi, nümunə oldu. Mən hər birinizi xalqımızın bu şərəfli gün münasibətlə təbrik edirəm. Arzu edirəm ki, bugün xalqımıza, millətimizə, dövlətimizə uğurlar, xeyirlər gətirsin. Azərbaycanın demək olar ki, hər bir vətəndaşı hər bir xarici ilə görüşdə ilk növbədə xalqımızı tanıtmaq üçün Azərbaycanın İslam şərqində ilk demokratik cumhuriyyəti yaratmağını bildirir. Həmin cumhuriyyətin azadlıq, islahatlar, demokratiya sayəsindəki islahat addımlarını sadalayır. Qadınlara səs hüququ verilməsini, digər nailiyyətləri sadalayır. Və bununla Azərbaycanın şərəfini, ləyaqətini, böyüklüyünü, müasirliyini sübut eləməyə çalışır. Amma bir qayda olaraq hakimiyyət nümayəndələri bunu edəndə, bunu kimlərin etdiyini demək unudurlar. Müsavatın adı çəkilmir, Rəsulzadənin adı çəkilmir. Rəsulzadənin silahdaşlarının adı çox xəsisliklə çəkilir, çox ehtiyatla çəkilir. Və
fərq də burasındadır. O böyük insanlar bu dövləti qurdular, Azərbaycan xalqına azadlıq, demokratiya verdilər və sonra da çox təvazökarcasına dedilər ki, Rəsulullahdan soruşanda ki, siz nə etdiniz bu iki ildə? Dedi ki, biz azadlığın dadını bildirdik xalqımıza. Amma bu hakimiyyət, Əliyevlər hakimiyyəti bu cumhuriyyətin bütün üstünlüklərindən özləri üçün istifadə edib, xalqı bütün azadlıqlardan məhrum eləməyə çalışırlar. Cəhd edirlər ki, azadlığın heç ümumiyyətlə dadını da bu xalq bilməsin, bu ölkənin vətəndaşları bilməsin. Bu iki zümrə arasında, bu iki dəstə arasında fərq bundan ibarətdir. Xalq üçün çalışanlar, millət üçün çalışanlar və bugün yalnız özləri üçün çalışanlar. Və bugün böyük bir suskun ordusu var. Xalqımızın əksəriyyəti mövcud vəziyyətdən narazıdır, Əliyev rejimindən narazıdır, Əliyevlərin dəyişməsini istəyir, amma susqunluğa üstünlük verir. Mən inanıram ki, bu susqunluq müəqqətidir. Bir il, iki il əvvəl, üç il əvvəl Ərəb ölkələrində də, digər ölkələrində də susqunluq idi. Eyni şəraitdə yaşayırdılar, eyni əziyyətləri görürdülər, eyni haqsızlıqlarla üzləşirdilər, amma susurdular. Amma 2011-ci ilin əvvəlindən başlayaraq Ərəb xalqları ayağa qalxdı və öz haqlarını tələb etdilər və bu yolda irəliləməkdədirlər. Və mən inanıram ki, Azərbaycan xalqı da yüz minlərlə meydana çıxıb bu mübarizəsini aparacaq və azadlığı bir daha Azərbaycana tam şəkildə gətirəcək. Paylaşmaq istəyirəm. Bildiyiniz kimi 28 aprel günündə, 27 aprel, Cümhuriyyətimizin çöktüyü, çökmək zorunda qaldığı bir gündə parlamentdə Məmmədəmin Rəsulzadə bir xahiş edir. Deyir ki, üç rəngli bayrağımızı ayaqlar altına atmasına izin verməyəcəm. İcazə verin, mən onu özüm, öz əlimlə açım. Ona bu icazəni verirlər və Məmmədəmin Rəsulzadə üç rəngli bayrağı açıb ürəyinin başına, cibinə qoyur. Və belə bir nitq söyləyir. Deyir ki, biz yoxdan bu bayrağı yaratdıq. Bugün onun endirilməsi zorundayıq. Mən əminəm ki, təqribən belədir bu fikirlər, mən əminəm ki, bu bayraq yerə deyil, Azərbaycan türkünün yanmış ürəyinə yenir. Və bir gün Azərbaycan gəncliyi o yanmış ürəkdən o bayrağı qaldırıb yenə yüksəklərə ucaldacaq. Dövlət isə xalqın ruhundan bəhrələnməli, möhkəmlənməli, ayaq üstə durmalıdır. Çox təəssüf ki, bugünkü Azərbaycan hökuməti, Azərbaycanı idarə edənlər Azərbaycan millətinin bədəni ilə ruhunu bir-birindən ayrı saxlayır. Bu bədənin bu ruhundan birləşməsinə imkan vermir. Bunun da nəticəsi olaraq həm mədəniyyətimizdə, həm elmimizdə, həm hərbimizdə böyük məqlubiyyətlərlə üzləşirik. Bayaq İsa bəy Məmmədəmin Rəsulzadənin bir fikrini misal çəkdi. Orada Məmmədəmin Rəsulzadə deyirdi ki, biz azadlığın şirin dadını dadızdırdıq. Çox təəssüf ki, bugün Azərbaycan iqtidarı bizim azadlığımızın dadını bizə acı dadızdırırlar. Bizim vəzifəmiz bu tarixi qüsur aradan qaldırmaq, Azərbaycan dövləti ilə Azərbaycan xalqını bir bədəndə birləşdirmək, onların bircə inşafına nail olmaqdır. Mən ümid edirəm və inanıram ki, bizim apardığımız mübarizə tezliklə öz nəticələrini verəcəkdir. Azərbaycanı bugün idarə edənlərdə respublikaçılıq təfəkkürü yoxdur, istiqlal məfkurəsi yoxdur, azadlıq hissi yoxdur. Bir şey unutmaq olmaz, vətəndaşları azad olmayan, iqtisadiyyatı müstəqil olmayan, imici, nüfuzu yüksək olmayan heç bir dövlət müstəqil dövlət kimi qiymətləndirilə bilməz. Bugün çox təəssüf ki, bizim istiqlalımız və müstəqilliyimiz formal xarakter daşıyır. Biz bunu faktiki xarakter daşıması üçün Azərbaycan dövlətinin nüfuzunu göylərə qaldıran addımlar atmalıyıq. Biz çalışmalıyıq ki, Azərbaycan xalqı ilə Azərbaycan dövləti bir bədəndə birləşin, bir ruha çevrilsin, bir gücə çevrilsin və dünyada hamımız fəxr eləyək ki, biz Azərbaycan dövlətinin vətəndaşıyıq. Xalq Azərbaycan millətinin bayramıdır, bu dövlətin bayramıdır, bu bizim bayramımızdır, bu sizin bayramınızdır, hər şansınızdır. Burada, bu meydanda, başınızın üstündə böyük Əbülfəzəlçi bəyin iki fikri səslənirdi. Baxın aşağıya, Rəsulzadə Azərbaycana müstəqilliyi biz gətirdik.
demokratiyanı da biz getirecek. Mütfak olacaktır ve Azerbaycan'a demokratiyanı burada toplanan insanlar, bizim ardıcılarımız, İctimai Palata'nın üzvleri, bütün diğer müterekki kuvveler en yakın bir zamanda bu il veyahut gelen il mütfak getirecektir. Müstakil Azerbaycan, demokratik Azerbaycan olacaktır. İnşallah. Bundan evvel öz sanlarıyla, kanlarıyla ayağa kalkan ve dünyada çok tekem seyrek demokratik cumhuriyetler olan, onların sayı parmağıyla sayılan bir zamanda Müslüman dünyasında Mehmet Emin Resul Zayda'nın rehberliğiyle ilk defa Azerbaycan Türklerinin cumhuriyeti yarandı. Eşk olsun bu cumhuriyeti yaradanlara. Çok teessüf ki bugün burada değildiği kimi Azerbaycan'da halk tarafından seçilmemiş, bu halkla aynı hisleri bölüşmeyen, bu halkın değerlerini bölüşmeyen bir iktidar olduğuna göre bu güne hele layık olduğu kıymet verilmeyip, ona göre de ben sizin dikkatinizi nihayet bize birçok sırınmış bayramlar var, süni bayramlar var, onların da ömrü bu rejimin ömrü kadardı. Biz onları bayram saymırız, baykot eliyirik. Ama biz Azerbaycanlıların, bütün Azerbaycanlıların, bu ülkeni, bu devleti, bu milleti seven bütün Azerbaycanlıların bir gerçek milli bayramı var. Bu devletin kurulduğu gün, istiklalımızın elan olunduğu gün bizim gerçek milli bayrağımızdı. Bu gurur gününüz, bu milli bayramınız mübarek olsun. Servetlerimiz bir grup açgöz talancı tarafından gözümüzün kabağında talep edilir, benimsenilir. Azerbaycan vatandaşlarının hukukları, azadlıkları elinden alınır. Bugün ülkemiz dünyada 25 azad olmayan ülkenin sırasındadır. Torpaklarımızın 20%'ini düşmenden 20 yılda alabilmirik. Azerbaycan hakimiyetini ise 40 ildir bir aile esir götürüp onu da hele azad edebilmemişik. Bütün bu faktörlerin hesabına aslında bizde özümüzden bir bedcumanlık yaranardı. Biz düşünerdik ki yakin ki bu bizim millet olarak keyfiyetlerimize delalet edilir. Ama yok, bir ışıklı numune bizden atamamlık kompleksi yaratmaya koymur. Biz her defa hatırlıyoruz ki yok, bugünkü mahrumiyetler bizim halal hakkımız değil. Milletimizin tabi halı değil. Milletimiz süni şekilde bu vaziyete salınıp, çünkü eğer bu millet 94 yıl bundan kabak, en kabakcıl 25 milletin biri olmuştusa, 94 yıldan sonra en geride kalmış 25 devletin birine çevrilipse, buna göre bir dönüşte bu millet yok. Buna göre bu milletin içinden çıkmış bu aç gözler, bu nadanlar, bu gözü doymayan feodal tefekkürler mesuliyet taşıyır. Ve bu numune, bu numune bizim hamımızı çağırır ki Azerbaycanımızı hılas eyleyek ve Azerbaycan Halk Cumhuriyeti yalnız şerefli geçmiş değil, Azerbaycan Halk Cumhuriyeti sabaha yönelmiş bir hedefti, bir mayaktı. Milletimizi hılas elemeyimizin yolunu gösteren bir hedefti. Biz o hedefe yetişecek, milletimizi azad edecek. Azerbaycan halkı dünyanın en istedadlı, en güzel halklarından biridir. Öz gücünü, iradesini her zaman gösteripti. Yüzyıllarla gösterirdi ve son yüzyılda da çok muhteşem numunelerle gösterirdi. Ve inanırım ki Azerbaycan halkının demokratik cemiyet kurmak gücü yakın zamanlarda bir daha tecessüm edecek ve sizinle birlikte biz o demokratik cemiyette işleyip çalışacağız. Dünya Azerbaycanlılar. Bütün dünya Azerbaycan, bütün dünyada yaşayan Azerbaycanlıları, hemvetenlerimizi bu müqəddəs bayram münasibətindən təbrik edirəm. Bu bayramın verdiği güclə yolumuza devam etməyə çağırıram. Eşk olsun hər birinizə. Allah sağ olsun. Amin.